köksünü havan edip gel boyuna kurban ay vatan ol. Göyçen Zengezur nerede gidipti? Gel boyuna kurban ay vatan ol. Göyçen Zengezur nereden gidipti? Gel boyuna kurban ay vatan ol. Şuşa yaylakının sis dumanlar gözleri doldu. Tokana meşesi saçıyordu. Gel boyuna kurban ay vatan oldu. Şuşa yaylakının sis dumanı kara bülbülün gözleri doldu. Tokana meşesi saçıyordu. Gel boyuna kurban ay vatan oldu. Gel boyuna kurban ay vatan oldu. Geceli gündüzü intizardayım. Meskenim Karabağ yaman kardayım. Gel boyuna kurban ay vatan ol. Meskenim Karabağ yaman kardayım. Gel boyuna kurban ay vatan ol. Şuşa yaylakının sis dumanı kara bülbülün gözleri doldu. Tokana meşesi saçıyordu. Gel boyuna kurban ay vatan oldu. Şuşa yaylakının sis dumanı kara bülbülün gözleri doldu. Tokana meşesi saçıyordu. Gel boyuna kurban ay vatan oldu. Gel boyuna kurban ay vatan oldu. Gel boyuna kurban ay vatan oldu. Dəmir Yumruq Alfa A Cəmiyyətinin sədri Ülviyə Vasif qızı, İnkişaf TV-nin direktoru Nahid Cavanşir oğlu, Aşıq Gözəl Kəlbəcərli, Yardımlı rayonunun Avon kəndinin şəhidi Cəfər Cəfərlinin doğum gününə həsr olunmuş tədbirdə iştirak etdilər. Şəhid məzarını ziyarət etdikdən sonra Avon kənd məktəbləri şəhidin ad günü münasibəti ilə tədbir keçirdilər. Tədbirdə rayonun təhsil şöbəsinin müdürü Manaf müəllim,
yardımlı rayon icra hakimiyyətinin nümayəndələri və bir sıra idarə və təşkilat nümayəndələri iştirak edirdilər. Tədbirin rəsmi hissəsindən sonra məktəbin şagirdləri və gələn qonaqlar şəhidin məzarını ziyarət edib, ürək sözlərini deyib, şəhidin məzarına gül çiçək dəstələri qoydular. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Yəni 27 sentyabr 2020-ci ildə mən ona həmişə demişəm ki, Böyük Vətən müharibəsi Azərbaycan üçün 41-45-də başlamayıb, 27 sentyabr hazır 2020-də başlayıb. Yəni bizim əsas vətən müharibəmiz bununla başlayıb. Mən çox şeylə sevinmişəm, açığı deyim. Müharibə olan yerdə mənim, yəni azımız da olacaq, mütləq qələbəmiz oldu, yəni azımız da var. Ancaq mən sevindim ki, bu müharibədə xalqın prezident ilə, dövlət məmurları ilə, hər biri ilə birlik oldu. O birliyi biz Azərbaycanın hər güşəsində gördük, hiss etdik və hətta yardımda da bunu yüksək səviyyədə, yəni gələn o xanım qonaqlar da bilsin ki, yardımda biz təşkilat komitəsi yaratdık, bütün şəhid atıb, orada duranlar hamısı şəhid atalarıdır. Onların birliyi yaratmışıq, xalq ilə birliyi yaratmışıq, bir gün arasında olan ünsiyyəti qurmuşuq və onların hər biri mütəmadi çatdıqca mövlüt günləri keçirmək, yardımı xalqının, yardımı iştirmətinin, yardımı aksaqqallarının, dövlət məmurlarının borcudur və bu gündə o şəhidlərdən biri, bu şəhidimiz, yəni Cəfərli Cəfərin mövlüt gününə toplaşmışıq, 14-də də ildörümü olacaq, yəni onu iştirak edəcək. Çox danışarız bu haqda, danışma, yəni demirəm bizdə, bu işə dəstək verən, yəni rayonun bütün aksaqqalları, dövlət məmurları, yəni çoxları burada iştirak edirlər. Ən çox bizə dəstək olan təhsil şöbəsinin, yəni bütün rəhbər heyəti, icra hakimiyyətinin, yəni bizdə inanın yardımı xalqı bu birliyi göstərdi. Burada bir dəfə mən bir yazı yazmışdım ki, yardım, böyük vətən müharibəsi dedikimiz, bu vətən müharibəsi, Qarabağ müharibəsi təkcə o qələbəni bizə bəxş eləmədi. Hər bir şəxsin özünün nə qadir olduğunu bir analiz elədi. Şair qələmi ilə, bax şairlərimiz var burada qələmi ilə, kimsə xeyrəş ilə, kimsə yəni silahı ilə. Bu birlik bizə qismət oldu, Allah bu bizim birliyimizi qorusun və yardımda da inanırsınız. Ön cəbhədə, arxa cəbhədə, yəni biz yardımı xalqı, hələ əsgərlərdən başqa dastan yazdılar. Analarımız Ostayar kəndində, Uraqaran kəndində burada var. Xanımlara görə danışıram, məlumatlar olsun ki, gecə saat 3-də, 4-də təndirdə çörək bişirib cəbhəyə göndərdilər. Borcumuz da halk xoşları. Yəni bəzən orada çörək getməyəndə, bunu çox məclislərimizdə demişəm, deyirdi, yardımın pekarmısı görəsən niyə gec ki? 70 min sayda, yəni o qadınlarımız da, bu necə 45-də hacı o, corab toxub göndərdilər, falan edilər. 72 min çörək, yəni hədi bir qısa bir episodu danışır. Bu birlik çox gözəl birlikdir. Şəhid ataları, mən bir şeyə çox sevinirəm ki, inanırsınız, bunların arasıyla bizim aramızda, öz aralarında elə birlik yarandı. Bu dəqiq onların xeyirləri də birdir, şərləri də birdir, həmişə də bir-birindən iştirak edirlər. Sözü yəni uzatmayam, mən bilirəm ki, bu Ali Məclisdə, Ali Məqamda iştirak eləmək, hamı iştirak eləmək üstündədir, çıxış eləmək üstündədir. Mən ilk söz elə, əgər söhbət aqsaqqaldan gedirsə, yəni aqsaqqal deyil, Allah istəyir, o aqsaqqalsı yerdə oturma. Yardımı mentalitetində də hamının xəbəri var ki, bizdə də həmişə hörmətimiz, ehtiramız aqsaqqallar olub. Və hamımız öyrə aqsaqqal kimi qəbul edədiyimiz, Hacı İmmət, Doktor Hacı İmmət ilə bir listə söz verirəm. Aqsaqqal buyurun. Xeyr, yəni bu məclisimizdə Hamidə xoş gəldin demək üçün səlahiyyətimiz var. Başlayan və böyük Allahın adı ilə başlayıram. Burada iştirak edən bütün işlər yaxınlıq, işlər uzaqdan gələn bütün iştirakçıların hamısına salam verirəm. Və bu günləri bizim rayonda demək o şəhidlər arasında sonuncu şəhidimiz 2004-də qeyd olunur. Arzu edək ki, bundan sonra bizim şəhidimiz olmasın. Vətənimiz də bütün olsun, ordumuz da güclü olsun, düşmənimiz də heç olmasın. Və heç bir ailə, heç bir ana, heç bir ata, heç bir bazı, heç bir qardaş bu günləri bizim bu şəhidlərimizin qohumlar əvəsinin yaşadığı azını yaşamasın. Bu elin obanın yaşadığı azını yaşamasın. Mən Baba Cəfər müəllimə yenidən başlanma verdim. Ona Allahdan səbirdir deyirəm. Baba Cəfər böyük bir ürək sahibidir ki, oğlunun rəhvatını bilə-bilə bir rəydən də artıq müddətdə o miskili öz içində gəzdirdi və heç kimlə paylaşmadı. Gör, bu nə qədər böyük bir kədəri heç kimlə paylaşmadan öz içində gəzdirəsən, bu özü böyük bir qəhrəmanlıqdır. Mən qardaşlarına
Allah'tan sabır arzu ile. Allah'tan bütün şehit atalarına sabır arzu ile. Ben demişim ve bir daha tekrar edeyim ki bizim şehitlerin valide özleri necə seçilmişlerdirse valideynler de seçilmişlerdir. Bunlar çok özlerin layiqətle, öz şehitli adı zirvesine layiqətle o layiq şehidi, valideyni, şehid atası, şehid anası zirvesine layiqətle öz daşıyırlar ve onların da hamısını mən minnettarım bildirim. Bu büyük yazı karşısında, onların hamısının karşısında baş eyləm ve fəxrimiz de budur ki, bizim övlətlerimiz hədər yetmedi. Onlar vətən torpağın düşmənindən azad edildiler. Söz yok, biz müharibənin gedişinde çok itkiler verdik 90-cı illerden bu vaxta kadar. Ama onların əksəriyyəti nəticəsiz oldu. Ama bu iki vətən müharibəsində, ikinci vətən müharibəsindən sonra isə biz torpağlarımızı azad edildik. Biz qaytardık öz şərəfimizi, namusumuzu, ləyiqətimizi özümüzə qaytardık və bu şəhidlərin hesabına, bu şəhidlərin qanun hesabına. Torpaq şəhid qanına su arılmayanda heç vaxt o nə vətən ola bilmir, nə də heç məhsul da yetirə bilmir, nə də üstündə insanları gəzdirə bilmir. Bu torpağı vətənə çevirən bu şəhidlərimizin Allah ruhunu şad eləsin. Allah bütün valideynlərinə, bütün istəyənlərə, bütün hamımıza, bütün elimizə, ovuza, millətimizə, dövlətimizə, xalqımıza səbir versin. Sağ olun. Mənim burada iştirak edir və söz demədə haqqı var. Buyurun. Hörmətli Baba Cəfər müəllim, dəyərli şəhid ataları, hörmətli qonaqlar, sevimli məktəblər, mən sizin hər birinizdə təşkilatın müdürü adından, aparat adından və təhsil camiəsi adından salamlayıram. Şəhidlərimizə rəhmət diləyirəm, şəhid atalarına səbr arzu edirəm. Allah təala böyük səbr versin. Şəhidlər bizim qürur mənbəyimizdir. Şəhidlər haqqında çox danışmazlar, şəhidlər tərifin fövqündə dururlar, şəhidlər uca məqamdadırlar. Şəhidlər böyük bir missiyanı yerinə yetirdilər, torpaqlarımızı azad etdilər, özləri şəhidlərə ucaldılar. İndi bizim üzərimizə böyük missiya düşür, bir təhsilçisi olaraq. Bu şəhidləri unutmamaq. Şəhidlərə güllə dəyəndə şəhid olmur, şəhidlər unudulanda şəhid olur, onda ölürlər. Amma biz təhsil verənlər, təhsil alanlar belə də, təhsil idarə edənlər var bu məclisdə çalışmalıyıq ki, şəhidlərimiz unudulmasın. Artıq rayonumuzun bütün imtiyazlı məktəblərində şəhidlərlə bağlı tədbirlər kesilir. Şəhid atına sliklər asılır. Tabi yaxın günlərdə inşallah ilə məktəbə şəhidin Zəfərli Zəfərin adı veriləcək inşallah, şəhid məktəbinin adı veriləcək inşallah dövlətimiz tərəfindən. Zəfərli Zəfər böyük rəşadət göstərir və onun belə deyə də rəşadət dövlət tərəfindən yüksək sürətdə qiymətləndirilir. Demək olar ki, Vətən müharibəsi dövründə təhsil olunmuş bütün orden və medallarla təltif olunmadır Zəfərli Zəfər. Və xarakterizli bir haldır ki, o müəllim ailəsində oğlum, müəllim ailəsində başa çatıb, onun atası da müəllimdir, qardaş da müəllimdir. Bu bizim üçün daha çox qürur verici faktdır. Bir təhsilçisi olaraq söz verirəm ki, biz var qüvvəmizdə çalışacaq ki, şəhidlərin xatirəsini həmişə yad eləyək, onları unutmayaq. Bütün məktəblərimiz üçün bu şəhidləri örnəkdir, həmişə də belə olacaq. Sağ olun. Çox sağ olun. Mənim kitabımda belə bir yazım vardı, onu axıra saxlayırdım. Çünki deyirdim, onlardan çox örnək götürəcək sözlərimiz var. Ancaq bu məclisdə qabağa salacağım, çünki kənar yerdən bizim qonaqlarımız var, xanım qonaqlarımız var, başqa qonaqlarımız var. Və onlar çıxı getdikcə o şəhid ataları qoy tanısın. Ondan sonra da inşallah onlar da sözlərini deyəcəklər. Biz də yəni əfsanəvi kəşfiyyatçı baş leytinant Şahlar Nəzərovun atası, Peşdəsər şəhidimiz, Yaşar qardaşımız, öz ağsaqqalları, ağsaqqal seçiblər özlərinə şəhid ataları. Buyur Yaşar qardaş, göz sözü kəlmə olar. Çox sağ olun müəllim. Əvvəla bütün tədbir iştirakçılarına salamlayıram. Qonaqlara da xoş gəldin deyirəm. Xoş gəlmişsiniz bu şəhidimizin mövluduna. Allah mübarək eləsin şəhidimizin mövludun. Cəfərli Cəfərin timsalında da bugün nə qədər şəhidlərimizin mövludu var. Allah mübarək eləsin. Mövludları mübarək eləsin. Olsun. Valideynlərinə Allah səbir versin. Biz üçün doğrudan da danışma biraz çətindir. Cəfərli Cəfər haradasa, mən eşitdim ki, şəhid olub. Haradasa 3 il əvvəl ki, sifəti mənim gözümün qarşısına gəldi. Şahlar şəhid olanda o bəlkə də 10-11 sinifdə oxuyurdu.
3 dəfə, 4 dəfə ziyarətə gəlmişdi bizim kəndə. Və ziyarətə gələndə onun üzündəki o nur və şəhidə onun maraqla baxmağı, yaxınlaşmağı heç o mənim yadımdan çıxmaz. Eşidəndə ki, Cəfərli Cəfər şəhid olur. Mən soruşanda belə bir uşaq gəlmişdi bizə Ağın kəndindən, bizim üzr istəyən balaca dedi, ata elə həmən uşaqdır. O şəhidliyi bəlkə də özü üçün 3-4 bundan əvvəl arzu vermiş ki, mən şəhid olum. Allah yenə də rəhmət eləsin, qardaş, Allah sənə səbir versin, aniyə səbir versin və Allah bir də Azərbaycanın heç bir ailəsinə, valideynlərinə, ata-anasına, qohum-qardaşına qəmli günlər yaşatmasın. Allah ordumuzu qorusun. Yəni, 2 gün bundan əvvəl yenə bir şəhid verdi Siyazan rayonundan. Allah onda ruhunu şad eləsin, valideynlərinə səbir versin. Dünən də yenə Kəlbəcər istiqamətdə atışma gedirdi. Dua edək ki, Allah bizə kömək olsun, ordumuzu qorusun. Allah cavanlara qıymaz. Amin. Sağ olun mənim. Bala Cəfər mənim şəhid atası, dəyərli ziyalı qardaşımız. Söz sahibisən, səni axırada saxlamaq istəyirəm ki, indi də çıxış edə bilərsin. Şəhid atası, Çaycı şəhid atası, Tural müəllim. Yəni, Turalın atası Yeşən qardaşım burada iştirak edir. Ülviyyə xanım, yəni müəllim olub işte. Bir gün yurnalı götürüb, sinifə girməyə xüsus təlinatında. Yəni şəhid oldu bizim, o coğrafiya müəllimimiz idi, cavan oğlandı. Allah bütün şəhidlərimizə rəhmət eləsin, Turanım onun atası Yeşəndir, şəhid atası buyur. Sağ olun, söz verdiyiniz əcələ. Allah bütün şəhidlərə rəhmət eləsin. Amin. Mən birinci Qarabağ qazısıyam. O vaxtda bizim qırınlarımız oldu, ancaq torpaqlarımız getdi. Həmişə ağlayırdı da, neçə əldə bizim torpaqlarımız zəbt oldu. Amma bu şəhidlər seçilir ki, şəhid də oldular, torpaq da aldılar. Bir tərəfdən acımız var, bir tərəfdən də sevinir ki, torpaqlarımızı qaytardıq. O vaxt Xocalı faciəsinin qisasını aldıq. Ana bacılarımızın, qardaşlarımızın qisasını aldıq. Nə deyim, müəllim, hamımızın acısıdır. Oğul bölgüdür, düzdür, çətindir. Bir almanı əkirsən, neymətin yeməyəndə qırılır, külə yaparır, elə gözün gəzir. Amma gəl bir oğul itirəndə görünə gəlsən. Deyirik, belə asandır, amma içərdən analar üçün, biz üçün çox çətindir. Valla, dövlət qayğısı, bir şairim var edir, vətən mənə oğul desə nə dərdin, mamur oldum qayasında bitərdin. Onu elə bilə deməyirlər. Allah səbir versin. Allah hamıza səbir versin. Amin. Vətən sağ olsun. Bir də bizə şəhidlik qismət eləməsin. Olur. Amma mənim arzum diyor, kimisə anası ağlar qalsın. Sağ olun. İndi Yeçin olub bizim, hamımız bilirsiniz, məlumatınız var Kürəskəndindən. Bir şəhidimizin atası Sərmançı, buyur. Mən də hamıya salamlar deyirəm, xoş gəlmiş deyirəm. Yo, yo. Allah bütün şəhidləri rəhmət eləsin, valideynlərə səbir versin. Altını verim sana. Mənim bildiğim gibi. Bir aşağıya çıxacağım, sonra şəhid atası danışacaq, bu qonaqlar bir xüsusət kişidir. Yəni, bunu mən Teşkanda Elşən şəhidimizin il dönümündə yazıcaya qədər dedim, bilinməyənlər də qoyub bilsin ki, bu adam kimdir. Bizim qardaş dövlətimizin, yəni Türkiyənin müdafiə naziri Hüseyin Akar, həmən şəhidin, yəni onun oğlu şəhid olub ki, Məmiyevic, o Elmir, onu deməli təsəvvür edir ki, özü orada Türkiyədə yazıcaya qədər sosial şəbəkələrdə, Ülvə xanım, özü qarşılayıb, özü görüşmüşdü, özü diplom vermişdi ki və demiş ki, mən Qarabağa gedirəm ki, öz torpaqların kümənlərdən haqqımızı almağa. Yəni, həmən şəhidimizin, bax, baş leytinandı, atası İspat üçüdü, Kürəyət kəndindəndi, şəxsəndə Hüseyin Akarla telefon danışıq olur. Buyur, qardaş, sən nəinki sənin oğlun, sənin şəhidik, bizim bütün yardımını Türkiyədə, Azərbaycanı Türkiyədə tanıtdıran bir qəhrəman oğlu. Buyur. Çox sağ olun, əsələməlim, söz verir. Allah bütün şəhidlərimizi rəhmət eləsin, ruhları şad olsun. Belə tədbirlərimi məktəblərdə, ictimai yerlərdə keçirməsini mən bəyan elə. Çünki bizim bu qəhrəman şəhidlərimiz
30 illik həsrətə son qoydular. Dastan yazdılar, tarix yazdılar, özləri də tarixlərə qoşuldular. Hayaz Anlı Ömerli danışamıra. Allah şəhidlərimizə rəhmət eləsin, bizlərə də səbir versin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Hər bir şəhid xəstənin qarşısında baş əyirəm. Allah baba Cəfər əmiyə səbir versin. Allah rəhmət eləsin. Baba Cəfər qardaşımız yanında Teşkan şəhidi, şəhidimizin atası, 43 yaşlı şəhid atası Nazım qardaşımız buradadır. Buyur Nazım. Bütün tədbir iştirakçıların salamlayıram. Bu günləri Cəfər balamızın cənnətdə ilk mövlud günüdür. Cənnətdə mövludun mübarək olsun şəhidim. Allah ruhlarınızı şad eləsin. Siz böyük qəhrəman igid balalarsınız. Burada məndən yaşda böyük olanlar var, üzr istəyirəm. İfadəmə görə belə bir söz var, deyərlər ki, oğul heç vaxt atanın borcundan çıxa bilməz. Amma bizim bu övladlar elə bir yol gedibdir. Bu günləri biz atalar övladlarımıza borclu qalmışıq. Allah o şəhidləri rəhmət eləsin. Ruhlar şad olsun. Amin. Sağ olun. 44 günlük müharibədən sonra, yəni bizim qələbəmizdən sonra Müzəffər Ali Başkomandana yəni dəstək olmaq üçün həqiqətən Azərbaycanda acı çox uca təşkilatlar yarandı. Biri də elə mən özümüz biz yanındık, biri də dəstək təşkilatımız var. O təşkilatlardan da biri Azərbaycan üzrə, mən sosial şəbəkələrdən izləyirəm, Dəmir Yumruq, yəni Prezidentimizin Ali Başkomandanımızı həmsə işlətdiyi Dəmir Yumruq, İctimai Birliyi təşkilat yaranıb. Sosial şəbəkədə izləyirəm, nəyə ki yardımlı Azərbaycanın hər bölgəsində şəhidləri ziyarət edirlər. Çox təqdirə layiqdir, mən izləyirəm. Məryəm xanım da yəqin sizlə işləyir. Mən bilirəm. Yəni, mən ondan yazışmamız var, bizim təşkilatdan vaxtıca nə olub? Yəni, sizi mən izləyirəm həmişə. Yəni, o Cümrük İctimai Birliyinin təşkilatının sədri, Ülviyyə xanım buradadır, qiyabi dəri tanıyırdı, məni gördük. Və onun da, yəni, qonağımızdır, xanımsız ziyarətə gəlmişsiniz. Və bir gözəl şairəmizdə də gözəl Kəlbəcərli şairəmiz iştirak edir. Söz sizindir. Buyurun. İlk öncə şəhidlərimizin ruhunu bir dəqiqə sükutla yad etməyimizi xahiş edirik. Allah cəmi şəhidlərimizə bəli, bugün 3000 şəhid verdik 4 günlük müharibədə. Ancaq bu şəhidləri qəhrəman analar bilməli gətirir. Və biz əminik ki, o analarımız, Azərbaycan anaları 3000 yox, 10 minlərlə qəhrəman oğul yenə də bu dünyaya gətirəcəklər, bəxş edəcəklər. Biz torpağımız üçün vuruşduq. Biz işğalçı bir dövlət deyilik. Biz torpaqlarımızı işğaldan azad etdik. Və biz elə bir millətik ki, heç vaxt özümüzdən olana biz, necə deyim, güllə atmadıq, müharibə elan eləmədik. Dünyanın hər bir ölkəsində bilirik ki, müsəlman müsəlmanı qırır düşməndir. Ancaq biz özümüzdən olanların başına sığal çəkdik. Çünki Azərbaycan Respublikasının elə bir dahi liderinin davamçısı var ki, o bu xalqa bugün birliyi qaytardı. Əlbəttə, dövlət, xalq, ordu birliyilə. Bugün biz şəhidlərimizin ruhu qarşısında baş əyirik. Çünki şəhidlərimiz bizə tək zəfəri qaytarmadı. Onlar bizə Azərbaycan xalqının birliyini qaytardı. Bugün biz Yardımlı, Balakən, Şəki, Zaqatala, Cəbrayıl, Füzuli, Ağdam, demək olar ki, bütün Azərbaycanın hər bir bölgəsində, hər bir rayonun kəndlərində gəzirik. Əvvəllər biz bəlkə də heç mən özüm şəxsən demək olar ki, bir rayona getib gəzmişəm Qəbəliyə. Mən heç ağlıma da gəlməzdi ki, bugün mən bütün rayonlarda gəzib şəhid ailələrini ziyarət edəcəm. İndi mən otura bilmirəm. Haradasa bir şəhid eşidirəmsə, şəhidin evi, ailəsi ora qaçıram. Niyə? Çünki yazılar. Və bugün mən ona görə qürur duyuram ki, biz hər bir kənddə şəhidin evini ziyarət edəndə mən elə bir şəhid anaları tanıyıram ki, bir oğlu var şəhid olur. Gözünün ağzı arası bir balası. İki balası var şəhid olur. Ancaq onlar durur, gözlərinin yaşını silir, bir söz deyir. Vətən sağ olsun. Çünki vətənsiz biz heç kimik.
Necə ki biz şəxsiyyət vəsiqəmizi bir yerə gedəndə təqdim edib özümüzü tanıdırıqsa, bugün torpağımız, vətənimiz bizim məhz şəxsiyyət vəsiqəmizdir. Çünki torpaqsız, vətənsiz biz heç kimik. Bəli, bizim Ali Başkomandan 30 ilə yaxın olan torpaqlarımız ki işğaldıydı, onun azadlığını sülh yolu ilə istəyirdi. Çünki istəmirdi ki, anaların gözləri yaşlı qalsın. Müharibə bilirik ki, qan tökür, insanların qırımına, yəni itkisinə gətirib çıxardır. O da istəyirdi ki, sülh yolu ilə torpaqlarımızı geri alsın. Lakin Tovuz hadisəsində bizim generalımız, general Polad Həşimovumuz şəhid oldu. Ondan sonra həm xalqın, həm də Ali Başkomandanın səbri tükəndi. Və o zaman xalqına müraciət etdi ki, əziz xalqım, gəlin dəmir yumruq kimi birləşək və düşmənə öz gücümüzü göstərək. Xalq sanki elə bir bunu gözləyirdi ki, Ali Başkomandan onlara müraciət eləsin. Uşaqdan böyüyə, həm arxa cəhbədə, həm ön cəhbədə hər kəs hazır oldu bir nəfər kimi. Və 44 gün ərzində bütün dünyaya bizim oğullar göstərdi ki, Azərbaycanın oğulları həqiqətən idiklər. Və bütün dünya bilsin ki, bu xalq ayağa qalxarsa onun birliyi ilə nəinki 44 günə 10 günə də torpaqlarımızı işğaldan azad etmək qüvvəsindəyik. Mən bugün Azərbaycan oğulları ilə qürur duyuram. Mən bugün Azərbaycan anaları ilə qürur duyuram ki, nə yaxşı ki, bizim Azərbaycan analarımız belə qeyrətli, namusludurlar ki, onlar bu ölkəyə məsidi doğulanlar bəxş etdi. Və bu xalqla ona görə qürur duyuruq ki, birliyimizə qayıtdıq. Ali Başkomandanın ətrafında sıx birləşdik dəmir yumruq kimi. Və dəmir yumruq Alfa cəmiyyətini mən ona görə yaratdıq ki, bu xalqın birliyi bir daha ayrılmasın. Əbədiyyən bu birlik davam eləsin. Və bugün İnkişaf TV-nin rəhbərinə mən öz minnətdarlığımı bildirirəm. Hər şəhid ilində, məclisində inanırsınız ki, mən bu qardaşı gördüm. Demək olar ki, 300-dən çox biz şəhid illərində olmuşuq. Hara getdimsə bu qardaşı orada gördüm. Dünən də biz şəhidimizin demək olar ki, doğum günündəydik. Yenə qardaşı orada gördüm. Dedim ki, mən yardımlıya gedirəm. Dedi ki, mən də getmək istəyirəm. Dedim, gəl gedək. Və bu bizim birliyimizdir. Və bu buraya qardaşımız dedi, şəhidlər seçilir Allah tərəfindən. Hər kəs şəhid olmaq istəyirəm, cavab olmur. Şəhidi məhz Allah halal çörəklə böyümüş ailələrdən götürdü. Hansı o analar ki, bəlkə də öz az qalıb balasını yedizdir, qatıdır. O analar ki, gecələr ağlayıb, gündüzlər gülüb. Bugün ancaq o oğullar bizim alnımıza vurulan məkanı təmizlədilər. Cənnət mələkləridir bu oğullar. Çünki Allah onlara elə bir rütbə verdi ki, bu ailələri, mən hər yerdə deyirəm, mərhum əziz qardaşlarım, bir vaxt sizləri 10 nəfər, 20 nəfər, 100 nəfər tanıyırdı, öz qoxu məqrabası. Ancaq Allah elə bir rütbəyə qaldırdı ki, sizi bütün dünyanın Azərbaycan xalqının sevimlisi oldunuz. Və sizin balalarınız da Azərbaycan anılarının balasıdır. Bəli, bala itkisi çox çətindir, qardaş dedi. Bala itkisi qədər heç bir dərd ola bilməz. Heç nə ovuda bilməz o ananı, o atanı. Ancaq sadəcə olaraq bir anlıq düşünür. Əgər bu dünyadan biz hər birimiz torpağın qoynuna getmirik. O ailədə bir nəfər desin ki, mənim bu ailədən dükkan gəlmişik, torpağa gedirik. Ancaq siz seçirirsiniz. Sizin balalarınız cənnət mələkləridir. Sizi cənnətdə gözləyən, bu dünyanı yaradan Allah o dünyanı da yaradır. Sizin cənnətdə gözləyənləriniz var. Və mən bir daha şəhid atalarımızın qarşısında baş əyirəm. Şəhid verən analarımızın qarşısında baş əyirəm. Və bizim torpaqlarımız uğrunda sağlamlığın itirən qazilərimizə çox sağ olun deyirəm. Bizim üçün 88-dən bugünə qədər döyüşüb və canın torpağa da tapşıran şəhidlərimizin hər yeri bizim üçün müqəddəs və əzizdir. Və onları unutmamaq üçün Dəmir Yumruq Alfa cəmiyyətini yaratdıq ki, bizdən sonra gələcək nəsillər ötürülsün. Bax bu nəsillərə, necə ki bu uşaqlar gəlir, tədbirlərdə iştirak edir. Bu bizim üçün ən böyük töhfədir. Ən böyük hədiyyədir ki, bizim balalarımız məhz vətənpərvər yetişirlər. Və bugün gözəl Kəlbəcərli, Kəlbəcər rayonu üzrə sədirdi, həm də gözəl müğənni bəstəkardır. Onun şəhid atamız Nazim qardaşımızın bir şiirinə gözəl bir şəhid mahnısı bəstələyib. Mən indi bilmirəm, burada dinləmək olar, dinləmək olmaz. Onu istəyərdik ki, səsləndirək və bilirsiniz nədir? İkinci sinif oxuyan, ali təhsili olmayan bir şəhid atası şairi. Ya,
böyle sözünün. Bu atalarımız da, körpə uşaqlarımız da həmi vətənpərvərdir. Həmi də hamısı elmə sahibdir. Və Quranı bilməyimiz hər bir üçün vacibdir. Hər birimiz üçün. Niyə? Çünki o Quranda bəs göstərilir ki, görür, onlar yaşayır. Onların ruhu hər yerdədir. Və çox sağ olun deyirəm sizə, hər birinizə. Mən də bir Azərbaycan şəhidləri üçün yazdığım şeirimi oxuyum. Rahatdır sizi. Bir an belə qorxu hissi bürümədi qəlbinizi. Qəhrəmandır bu torbağın. Hər qadını, hər biləri tarix sizi yaşadacaq. Azərbaycan şəhidləri. Hər döyüşdə hücum çəkən düşmənlərin canını aldız. Murdar loğva yağıların əlindən atsanın aldız. Millətimin qisasını, poladımın qanın aldız. Tarix hələ görməmişdi sizin kimi igidləri. Bu xalq sizi yaşadacaq. Azərbaycan şəhidləri. İllər keçsə, adınız düşməyəcək dilimizdən. Başımızı dik tutmaq üçün siz yapışdınız əlimizdən. Sizə sonsuz məhəbbət var azad olan elimizdən. Sizlər ilə gurur duyur bu vətənin hər nəfəri. Tarix sizi yaşadacaq. Azərbaycan şəhidləri. Bəli, şəhidlərimiz hər zaman yaşayacaq. Sağ olun. Buyurun, gözə xanım. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Valideynlərimizin, şəhid valideynlərimizin əllərindən öpürəm. Bəli, mən 93-cü ildə aprel ayının 2-sində Kəlbəcər rayonundan məcburi köçkün olmuşam. Uşaq idim, 10 yaşım var idi, əyək yalım, baş açıq. Və gəldim burada, mən əslində bir balaca düzəliş verim sənətin barəsində. Dədə Qorquddan gəlmə qopuzun davamçısıyam, saz alətini, mən aşıq gedirəm əslində. Saz heç də dəm alətidir, yəni dəm alətidir həqiqətən də. Ona görə də mən bunu vurgulamaq istəyirəm ki, nə qədər ki nəfəsim var, bir gündən sonra mən şəhidlərimiz üçün oxuyacam. Ən çox onlara həsr edəcəm. Çalışacam ömrüm çatdığı qədər onların hər birinin adından bir mahnı yaradacağım. Tarixə çevirin, insanların yaddaşında daha mühkəm qalsın. Və o qarşılıqdan gəldim mən, bu gözəl Kəlbəcəri olaraq efirdə çox olduğum, canlı yayımlarda olduğum o vətən həsrəti mənim ürəyimi diddi, deşdi, qamaqdı. Heç qaysaqlamadı. Mən Kəlbəcərə yenidən qayıtdım bu qəhrəmanlarımız, igidlərimiz ki, torpaqlarımızı bizə verdi. Mənim orada bir şeir yadıma düşdü, Bəhman Vətənoğlu yazmışdı. Haqqım yoxdur el içində öynən, dərdəlindən az qalıb da əylən. Gördüyünüz vətən oğlu deyiləm, adım sanım Kəlbəcərdə qalıbdır. O atsanı bizə gətirdilər, bu alnımızdan ləkəni götürdülər. Ona görə ömrümün sonuna qədər ruhları qarşısında baş əyirəm və borcumdur. Harda olsa, harda mənə dəvət olsa, Ülviyyə xanım, mən orada məmuniyyətlə gedəcəm. Nə qədər ki nəfəsim var, şəhidlərimizə borcluyam. Və orada da o üzümü o torpağa çəkəndə, düzdə, o yayım, geniş yayımlanmışdı mənim kəndimlə görüşməyim. O məqsəd idi ki, burada mənim şəhidlərimin qanı var. Vətənimizə bağlıyıq, qadın da olsa, kişi də olsa, fərqi yoxdur. Mən də çox vətənimi sevirəm. Bir daha Allah şəhidlərimizə rəhmət eləsin, bir daha vətənimiz bölünməsin. Biz də hərəmiz öz torpaqlarımıza gedik. İstəyim budur. Nədən bizi sınağa, cəfərli cəfərə qonaq olmağa, anama qovuşdun, ana torpağa, şəhid balamıza salam de bacı. Eşitməzdim, kaş ki acı xəbəri, qardaşın büküldü, əsdi dizləri, yada düşür bacı qardaş illəri. Cümanın qalmadı, gümanın qalmadı sabaha bacı. Axar göz yaşların, dayanmaz daha. Ümidim yoxdur sənsiz sabaha, indi sən qovuş böyük Allaha. Sənsiz göz yaşlarım qurumur bacı. Yavaş yavaş, bacı mən əriyirəm. Sənsiz bu dünyanı axı neynirəm? İstəyirəm, öləm, axı ölmürəm. Sən onda, mən burada yanıram, bacı. Kaş ki, ağrı acını biləydin. Dərdimin dərmanı ola biləydin. Kaş sənin yerinə kəfən yeyəydim. Axan göz yaşlarım, əlacım, bacı.
Allah rahmet eylesin. Allah rahmet. Çok sağ olun. Ülviye Hanım, Gözal Hanım, size yardımcı ziyalılar adından, yardım halkı adından, yani şehitler adından, samimi teşekkürümüzü bildiriyoruz. Ben bak sözümü size kaydıram dedim ki, ben sosyal şebekelerden sözünü Demir-i Ulafa İçtimai Birliği çok yaşayız izleyelim. Varalar dolup Samsun bilirim. Yani işleyenlerle şahsi alakalı var. Bu bizim borcumuz. Çok sağ olun. Var olasa bir de sen bir teşekkür bilirim ki Hacer Geyret'in iki tanımız yani Görhar'dan durup ara geldiler. Şehide olan ihtiramı. Ve burada şehide olan ihtiramı, hürmet o kadar azizdi ki o kadar değerli ki onlar o kadar bu Şam'ın ışığına, bu ocağa yığışmaya hamabestirdi ki yani bu kentten bir 30 kilometre, 40 kilometre aralı bir separadi kendimiz var yani. O Teşkan'da yakındır, Nazım'da yakındır. Orada değerli ziyanlarımız var. Elvan Mellim, yani oranın mezhebin Dediyarı Bahçen direktör işleyip, rehber işleyip. Oğlu Meray Mellim, onun davantısı, vatanperver bir oğuldu. Ve oradan öz şagirdleriyle, vatana yani şehitler olan mehbet, hürmet, ihtiram, melamet olarak öz şagirdleriyle oradan durup gelirler yani. Başlamazdan evvel yine konaklarımız gelip Zafer TV'nin işte, Rezi Hanım'ı hoş gördük. Deniz Hanım'da hoş gördük. Yani hoş gelmişsiniz. Varoş. Buyurun Elvan Mellim. Söz sizindir ve şagirdlerdir. Çok sağ olun. Elvan Mellim. Ben şahsen bütün bu şehit atalarının karşısında baş eğirem. Çünkü bu şehitlere geçmiş birinci Qarabağ uğrunda gedən şehitler biraz getdiyicə köhnəlirdi. Bu şehitlerin bu cür belə qiymət verilməsi şəxsən bu şəhid atalarının hesabınadır. Sizin hesabınızdadır. Mən sizə minnətdarlıq eləyirəm. Bu təşkilatı yaratdınız. Bəli, bu təşkilat yaranıb ki, mən separat kəndindən bura ayaq götürüb şəhidin xatirinə gəlmişəm. Şəhidlə üzbəz dayanmışam. Şəhid belə sifətindən mənə qarşı dediyi söz bir şey ürəyimdən gəlir. Ki, niyə qəmli dayanmışsınız? Bizim kimi qeyrətli oğullarınız vardı. Biz şəhid olmasaydık torpaq uğrunda biz baş aşağı gəzirdik də bizim qürurumuzu, qeyrətimizi qaytardı bizə. Allah rəhmət eləsin. İlk mövlud günüdür. Onun ad günü mübarək olsun sənin. Şəhid qardaş, nə qədər ömrümüz var, sizin kimi şəhidlər yadımızdan çıxmayacaq. Bir daha baş ayıram şəhid atalar qarşısında. Allah rəhmət eləsin. Mərhəm müəllim ilə sizin davam istəyirəm. Yani şagirdler oradan gelip hazır olur vəziyyətdə şəhidin onun ehtiramı bilirsinlər, fark edirlər. Çok sağ olun. Biraz fasilə verək çıxışlara. Salam olsun sənə igid qəhrəmanım. Salam olsun sənə öz vətəndaşını, öz sahibini gözləyərək cansızlaşmaq istəyən vətənini dardan qutaran igidim. Salam olsun sənə vətəndaşı, vətəndaşın gözləməkdən göyərmiş vətənini qutaran qəhrəmanım. Salam olsun sizə ürəyində bala dağı, başı dik qurulu şəhid ataları, salam olsun sizə, dəyərli xalqım, qalib xalqım. Biz bugün bura yığışmışıq, bəli. Mərhum şair Hüseyin Arifin bir deyimi var ki, onun deyiminə görə dünyada iki varlıq əvəzsiz iş görür. Biri göydə günəşdir, əvəzsiz yanıq, biri də bal deyil. Onun üçüncüsü mən deyərdim şəhidlərimiz əvəzsizdir. Əvəzsiz onlar getdi, əvəz olmadan getdilər şəhid oldular. Biz öncə, biz səni sevməyə borcluyuq vətən. Bəli, biz vətəni onlar sevdi, onlar şəhid oldu. Biz vətən timsalında sizləri sevməyə borcluyuq, şəhidim. Biz vətən timsalında, sizin timsalınızda sizin valideynlərinizi, sizin ailənizi sevməyə borcluyuq, şəhidim. Qayıtdın savaşlardan evinə, eşiyinə. İndi anan laylay deyir, o tabut beşiyinə. Elə bil ki, toyumdur. Hamı yığışıb gəlib, qəlblər bulağa dönüb, gözlər alışıb gəlib. Şəhidin yeri bəlli, şəhidin taxtı bəlli, bəzənib bəy otağın, toyunun vaxtı bəlli. Bir gecədə qar yağıb ananın saçlarına, geyinibdir qara nişanlın gəlibdir otağına. Sən də bəylik yerinə bayrağı geyinmisən, vətənə bürünmüsən, torpağı geyinmisən. Geyinmisən əyninə, şəhidliyin libasın. Bayraq vətən boydadır, şəhidliyin mənası. Kimi oğullar cana can dedilər, 93-də tökülən qana qan dedilər. Şəhidlər ölməzdilər, hamının bir sözü var Şuşa qayalarında. Cəfər, sənin ayağının izi var. Sizi yaşadacaq biz. Nə qədər ki varıq biz, and olsun o üç rəngli bayrağa,
sizi unutmarıq biz. Unutmayacağıq əziz şəhidlərim, sizləri, əziz şəhid ataları, qarşınızda baş əyirəm. İcazə versəydiniz ki, mənim, yəni biz Ayvanına, tam orta məktəbindən şagirdlərimiz gəlib, onlar da şəhidimizin mövluduna təbrikli şeirlə gəliblər. Dın var şəhid anası, içində ağlayan dərdinə qurban. Böyüttün vətənə böyük vətəndaş, ana məzarımı hərdən gəl dolaş, sənsiz yetim qalır o mərmər, o daş. Yaralı ürəyinin başına qurban, mənə dil öyrətdin öz laylan ilə, mən isə gülərdim o zümzümənə, sərf etdin ömrünü keçirtdin belə, yuxusuz gecənə dərdinə qurban. Seçsəm də özümə soyuq məzarı, anadan şirin oldu vətən qucağı, müqəddəs ocaqdır şəhid ocağı, ana çağırdığın dilinə qurban. Ana cismindəyəm bir də canında, ürəyin vurduğu axan qanında, çağırsam gələrəm ollam yanında, Cəfər balam deyən dilinə qurban, səni yaradana Allaha qurban. Üzündə təbəssümü donub qalan şəhidim, qara daşda şəkli solub qalan şəhidim, can verib vətən üçün canlar alan şəhidim, adına neçə-neçə şeirlər yazım gərək, doğum günün mübarək. 22 yaşlı igid yaşadın diləyincə, dalğalandı Şuşada bayrağın ürəyincə, gəzdiyin o bağların gülü çəynəcə, cənnətdə nə var, nə yox şəhidim, danış görək, doğum günün mübarək, cəsarətin önündə uca dağlar da gedək, rəssam bu ucalığı, bu zirvəni gözəl çək, Şuşadan Göyçəyədək, Bakıdan Təbrizədək, bütövlüyün uğrunda alışan yanan ürək, doğum günün mübarək, sən ölümü seçmişsən, ölüm bir də olun var, eşqə əbədiyyətə işıq salan yolun var, yolumuzu gözləyən xan kəndin xocalın var, dur ayağa gidim, şəhid qardaş, dur gedək, doğum günün mübarək, döyüşdə ustad oldun, məktəbdə tələbəsən, zəfər sənindir, zəfər, sən özün qələbəsən, sən onu da bilməz, bu yurd, bu xalq biləsən, düşməni əzən yumruq, düşməni yıxan bilək, doğum günün mübarək. Hansı namət gülləsi sinəni dəldi çıxdı, şəhadətindən sonra diplomun gəldi çıxdı, vətən uğrunda getdin, medalın gəldi çıxdı, könüllərə qazılan adın önün mübarək, doğum günün mübarək, könüllərə qazılan adın önün mübarək, doğum günün mübarək, doğum günün mübarək, Cənnətdəki ilk doğum günü mübarək olsun Nuruzlu şəhidim. Şəhid atalar qarşısında baş əyirəm. Sağ olun. Sağ olun. Sağ olun balım, sağ olun kızım. Var mı rəyim mənim, şəhidlərim mənim. Separasyon. Söz vermişdim danışmayayım. Evet. Ama bu balamın, həm də bu xanımın bir iki sözü mənə təsir elədi. Xanım buyurdu, ağlamayaq. Biz o subay balalarımızın arzuların yerinə yetirə bilmədiyimiz halda necə ağlamaya bilərik? Bu balamızın o qəhrəman haqqında dediyi sözləri biz yerinə yetirə bilmədiyimiz üçün, ananın arzuları ürəyində qaldığı üçün biz necə ağlamaya bilərik? Mənim şəhidim mənim yuxuma gəlib, gör məndən nə istəyir? Bu gecə bir şəhid yuxuma gəldi. Qəzəblə, nifrətlə üzümə baxdı. Bu gecə bir şəhid üzümə gəldi, qanlı əllərini sinəmə yaxdı. Bu gecə bir şəhid yuxuma gəldi. Ata olacaqdım, dedi azalım. Mən də sənin kimi körpə balamı istərdim qollarım üstünə alım. Bu gecə bir şəhid yuxuma gəldi. Bir məktub uzadıb uza bir səs tonla, bunu sevgilimə verərsən dedi. Əlvida yazmışdı kağıza qanla. Bu halları biz ona qaytara bilmədiyimiz üçün onu subaylıqdan qutarıb ailəli, uşaqlı, övladlı eləyə bilmədiyimiz halda oğlum, biz bu niskinə necə dözüb qala bilərik? Biz onların qarşısında baş əyirik, onlara rəhmət dilərik. Bu balalarımızla Allah xoşbəxt eləsin. Amin. Amin. Buyurun, mərəm kimdir çalırdı? Bu dağların əzəmətli vüqarı,
Ay salıbdı düze arana qardaş. Yetirdi bu torpaq qəhrəman oğul. Səs saldı dünyaya beləcə qardaş. Canına ot saldı hər gün hər zaman. Keçsə də aradan bir neçə zaman. Barışa bilmədi alışan yanan. Aldıqca düşməndən qisasın qardaş. Gözləyən var idi onu arxada. Üzük barmağında yanağı xalda. Danışa bilmirdi sanki baxanda. Aldıqca düşməndən qisasın qardaş. Güneydən quzeyə yollar çəkdi. Qanıyla torpağa güllər əkirdi. Hər gün bir rayon azad edirdi. Yanırdı qəlbində odalov qardaş. Aldı düşməndən qisasın qardaş. Yanırdı qəlbində odalov qardaş. Aldı düşməndən qisasın qardaş. Aldı düşməndən qisasın qardaş. Cənnətləri ilk doğum günü mübarək edin. Şəhidlər qarşısında baş əyirəm. Allah sizi. Sağ ol. Bir ucqardaq kəndində göz açdı bu dünyaya, günəş kimi parladı, dost oldu gecə aya, anası lay lay dedi, günləri saya saya, zəhmətkeş oğul idi, alnı, sifəti tərli, şəhid Cəfər Cəfərli, atası müəllim idi, məktəbə tələsdi o, oynadı, qaçdı, durdu, külək kimi əsdi o, cəsarəti danışdı, özü bəzən sustu o. Bilirdi, ya qorxaq düşmənimiz zəhərli, şəhid Cəfər Cəfərli. Onunla şəhadətə qov min nəfər, bax onların çiynində çalındı böyük zəfər. Namı öz qeyrət uğrunda sipər oldular sipər. Qan tökdü, qan verdi o, zəhmət çəkdi yetərli, şəhid Cəfər Cəfərli. Subaydı, bir çiçəyi qoxlamamışdı hələ, könlünü gözəllərə bağlamamışdı hələ, bir qızın məktubunu saxlamamışdı hələ, sevgisi qan rəngində, məhəbbəti hünərli, şəhid Cəfər Cəfərli, iki ömür yaşadı, qədrini bildi hər anın, zirvəsində oturdu, şərəf, şöhrət şanın, qəhrəman oğlu oldu, bütöv Azərbaycanın, onunla qürur duydu, həm kəndli, həm şəhərli, şəhid Cəfər Cəfərli, son döyüşü Kəlbəcər şağrında oldu. Xocaməddə vuruldu, heyif vədəsi doldu. Gəzdiyi yol ağladı, dağlar saçını yoldu. Şəhadət qatarına yer aldı tək nəfərli, şəhid Cəfər Cəfərli. Medalları asılıb otağında gözləyir, Füzuli, Laçın, Şuşa, Cəfər deyə səsləyir. Kəlbəcərdə ağaclar budaqlarını əyir. Qarabağ dəkdiyi meyvələr bəhərli, şəhid Cəfər Cəfərli. Qarabağ dəkdiyi meyvələr bəhərli, şəhid Cəfər Cəfərli, şəhid Cəfər Cəfərli. Cənnətdəki ilk doğum günü mübarək şəhid. Qarabağ dəkdiyi meyvələr bəhərli, qorxmadı əcəldən, müqəddəs şəhid. Suladı qanı ilə susuz çölləri, yad etdi həsrətdən dolan gözləri. Sevdi məhəbbətlə soyuq elləri, qızındı əcəllə müqəddəs şəhid. Dayandı hər daşdə şəhid nəfəsi, ucaldı göylərə ana naləsi. Gəldi o yerlərdən azanın səsi, Allahın varlığı müqəddəs şəhid. Dağıtdı düşmənin saxta bazasın, yad etdi Vaqifin soyuq məzarın. Sınaydı qələmi belə qazanın, qanını ələdi torpağa şəhid. Kesti aram aram cıdır düzünə, əl çəkdi dağların soyuq üzünə. Nur gəldi torpağın görən gözünə, əbədi məşəldir, yanandır şəhid. Ölməzdir, hər zaman vətəndir şəhid. Əbədi məşəldir, yanandır şəhid. Ölməzdir, hər zaman vətəndir şəhid. Ölməzdir, hər zaman vətəndir şəhid. Qara yara ürəyimdən itmədi, dəvə dərman köməyimə yetmədi, zalın fələyinə gəldi getmədi, səni yaşatmağa gücüm yetmədi oğul. Talihinə tuşlandı, oh ay oğul, adın şirin dərdimiz sox ay oğul, haq evində nə var nə yox ay oğul, səni yaşatmağa gücüm yetmədi oğul. Ata dedin harayına çatmadım, ana dedin ağlar qaldı yatmadı, balalarım əllərindən tutmadı, səni yaşatmağa gücüm yetmədi oğul. Qara yara üzdü səni ay oğul, ayrılıqdan öləcəyəm ay oğul, öz qoynunda yerimi sər ay oğul, açan desən gələcəm mən ay oğul.
sevinsin mən şəhid olub gəlirəm. Tabutum önündə qolunu açsın, oynasın şişanı alıb gəlirəm. Gəlirəm sevincək, ürəyi dolu. Anama deyin ki, dönürəm geri. Uzanmış savaşın qayıdış yolu. Qələbə tabutum, yeri hayarı. Anama deyin ki, bitib intizar. Vətənə borcumdur, döyüş vermişəm. Anam, evə tələsirəm, biraz işim var. Sevdiyim qıza da görüş vermişəm. Anama deyin ki, narahat olma. Bütün ağrıları özüm çəkəcəm. İşləyib verəcəm borclarımızı. Gəlib özümüzə evdə tikəcəm. Anama deyin ki, darıxmasın et. Həsrətin ayları illəri boyda. Sinəmin üstündə güllə yarası. Atamın qabarlı əlləri boyda. Anama deyin ki, müharibəmiz bizim qələbə ilə yetişdi sona. Anama deyin ki, bu mən deyiləm. Allah rəhmət edib ki, onu şəhidli məqamına yüksəldi. Şəhidli hər kəsə qismət olan bir məqam, ali məqam deyil. Bəli, bildiyimiz kimi bizim torpaqlarımız işğal altındaydı. BMT-nin 4 qətnaməsi olmasına baxmayaraq, Azərbaycana qarşı həmşə ikili siyasət olmuşdu. Bu da bizim müsəlman xalq olmağımızdan irəli gələn bir məsələdir. Halbuki bu əksinə olsaydı, həmin qətnamə bir gecə içində təsdiqini təmini tapardı. Bütün bunları görən xalq şairi Qabilin bir şeiri var. Şeiri bilmirəm, adını bilirəm. Ümid sənədir ancaq Azərbaycan əskəri. Həqiqətən də o söz öz yerini tapdı. Ümid Azərbaycan əskərində qaldı və Azərbaycan əskəri də öz qanı və canı bahasına torpaqlarımızı işğaldan azad etdi. Təbii ki, həyat davam edir, həyatın çətinlikləri, yaxşılıqları, sevincli və kədərli günləri olur. Qıradan elə görsənə bilər ki, şəhidlər unutulur, yaddan çıxır, ancaq bu elə deyil. Şəhidlər hər zaman qəlbimizdədir, daimi yaddaşımızdadır. Allah rəhmət eləsin, Allah şəhid atalarına, şəhid analarına səbir versin, onların dərdi bizim dərdimizdir. Anar müəllimin yanında. Birinci il yox, bundan sonraki bütün mövlud günlərini yad edəyək, şəhidlərimizin məzarlarını ziyarət edəyək. Şəhid ayları və şəhid azıları qarşısında baş əyirəm, Allah şəhid edəyək. Sözüm başlayır. İşığına, nuruna toplaşdığımız şəhid qəhrəman qardaşımız Cəfər Cəfərli. Ruhuna salam olsun. Hangi yerimiz, səcdəgahımız olan şəhidlərimizin valideynləri, əziz atalar, analar başlamalı bütün vənməzlər. Belə bir gözəl deyim var ki, torpağa su töküləndə xalçı olur, qan töküləndə vətən olur. Zəfərli Zəfər bizim vətənimizdir. Zəfərli Zəfər Qarabağımızdır. Zəfərli Zəfər bizim Şuşamızdır. Zəfərli Zəfər bu torpaqda qanını tökdü. Qəhrəmanlıq dastanı yazdı. Bizim 30 illik həsrətə son qoydu. Məhz Zəfərli Zəfər kimi oğullarımızın sayəsində alnımızdakı Xəzalat qırışı təmizləndi. O qırış Qarabağ dərdi idi. 20 yanvar faciəsi idi. Topxana soyqırımı idi. Cəfərli Cəfər kimi oğullarımızın hesabında bu günləri istənilən yerdə biz alınarçıq üzü ağ dura bilirik. Başımızın üstündən duman çəkildi getdi. Gücümüzü göstərdik, düşmən əkildi getdi. Yağı yarpaq kimi idi, əsdik, töküldü getdi. 30 illik həsrətə 44 günə dayandıq, biz qələbə qazandıq. Azıb qalan ümidlər yox oldu, izə döndü. Azıb qalan ümidlər yox oldu, izə döndü. Hamımız vətən oldu, vətənsə bizə döndü. Tarix yazan igidlər şeirə, sözə döndü. Füzulidən başladıq, Şuşamızda dayandıq. Biz qələbə qazandıq. Hökm verən başqadır, hökmü verdi kəranan. Hökm verən başqadır, hökmü vardı hər anın, qisasını almışıq hər bir tökülən qanın. İzlədi, çıxdı gözü kəlləsinə dünyanın. Bəlkə biraz gecikdik, bəlkə biraz yubandıq, biz qələbə qazandıq. Şükür olsun Allahım, ədalətim mübarək. Şükür olsun Allahım, ədalətim mübarək. Rahat uyu şəhidim, şəhadətim mübarək.
qazim, əskərim, ordum, şücayətim mübarək. İşğal adlı bu sözdən çox yorulduq, usandıq. Biz qələbə qazandıq. Biz qələbə qazandıq. Ruhun şad olsun. Ustalarından başladı, yardımın değerli güreş ustalarından, yani rapor çöğrelerden, hadisleri raporun bütün ülkeden, dinadabet müellimi, güreş ustası İnilan müellim burada iştirak edildi, değerli aksakalımızdır. Ve onunla beraber icaza veriyorsunuz İnilan müellim. İnilan müellimin iki tane nevesi burada iştirak edildi, Meryem ve Günay nevelerinde. Burada Meryem yani bana sevişler, onlar da çağır yanıma, onlar da şey demeye var, sonra orada, şey, orada kalır orada diğer ustalar. Buyurun. Beni hamı bağışlasın, yani burada bir sermi deyirəm. Belki danışa bilmərəm, əgər dağlara sökəməsəm. Mən şəhidlərə, atalara sökəməliyəm, nəysə deyə bilərəm. Ola bilsin deyə bilərəm, bəlkə deyəmədim. Demədiklərim isə, bir şey hamının nəvəsi, mənim nəvəm yox. Günay ilə Məryəm deyəcək, şiirin dili ilə, poeziyanın dili ilə. Bəli başdan deyirəm ki, Gözəl xanım, çox gözəl dediniz siz. Nə suita vardı, nə caz vardı, saz vardı, saz. Yeganə musiqi alətidir ki, köynəkdən çıxır. Köynək isə ədəb nümunəsidir. Bu şəhidlər birbaşa ədəb nümunəsidir. Füzuli ədəbi məktəb qurdu, Nizami ədəbi məktəb qurdu. Nəhayət 20-ci əsrdə şahlarlar, cabirlər, amallar bir məktəb qurdu. İmam Hüseyin məktəbinin davamı olan bir məktəb qurdu. Şücaət Kəlbəcəli ki, el köməyi yaradı. Mən orada o insanları bir şəhid əvəzlərdim. Vətən mənə oğul desə nə dərdim ifadəsinə belə bir mənim ədəbiyyat kabinəsi yaradıram. O kabinəyə baxış olacaq, oraya Sümüşəmətə. Vətən sizə oğul dedi, nə dərd? Artıq onların dərdi yox. 15-ci əsrdə düz bir fərba fələk, bir rəhim dövrəm, bir sükun, dərd yox, həmdər yox, düşmən qəbi, tali zabun dedi Füzuli babamız. Kərbaladan bizə mesaj göndərdi. Günə gün oldu həmin o Kərbalada. Həmin o yerdə cəfərimizin və cəfərlərimizin bütün Azərbaycan Türk əskərlərinin bariz nümayəndəsi olan cəfərimiz oradan bizə indi mesaj göndərir. Hər şey öz qaydasındadır, hər şey göndərir. İbal deyir ki, ağlıma gəlməyən başıma gəlir, ürəyim darıxır başıma ötürü. Daşımı qoparıb aparan gülə, gözlə gələcəyəm daşımdan ötürü. Onu kim deyirmiş? Onu səndəbə şəhirlər deyirmiş. Sazori İqbal Ləhmətə bir intusiya gəlib ki, de, bu reallıq olacaq. Bu reallıq üçün bir əllər istəyirəm. Məsələ, xaiş edirəm, bir əllər gəlsin, bugün doğum günüdür. Bir xaiş edirəm, əl sağlıq. Bugün doğum günüdür, sən onun gördüğündə ölüm günüdür. Həmin günü ağlayacaq, matəm saxlayacaq. Baba Zəfər Məlim. Amma bu gün sevildi günüdür. Ona görə sevildi günümüzə eşq olsun deyirəm. Mən Şahlar Nəzərovun həm 2019-cu ildə, həm də 2020-ci ildə hansı ki bizim Cəfər orada şəhid oldu. Və mən orada qeyd elədim, elə bizim Mayıs Bəxrov qarşısında. Xoşbəxt müəlliməm ki, iki şagirdim belə deyək. Həm toyun aparısı olduğum Şahlar Nəzərov, əfsanəvi kəşfiyyatçı, qələbə kəşfiyyatlar keçir. Bir də ki, Cəfər o torpaqda şəhid oldu. Amma umumən isə, bayaq deyirlər, bugün Kəlbəcərdə. Qədəm ki, vermişdi o dağlar mənə, getməsəm o dağlar mənə. Bir qaya üstə yer saxlarsın mənə, bircə boz daşına yazılsa adım, bəlkə o illərə bir də qayıtım. Bəlkə sözünü götürdük orada, çünki o modal sözüdür. O heç riski mənası yoxdur. Qayıtdıq, gözəl qayıtdıq. İndi mənim deyə bilmədiklərimi, poeziyan diliyilə... Sonra o şeylər müəllifi İqbal, şagirdlərə sonra verək, üst üstə düşsün. Nereyə bu şagirdlər versin? Asta basın o torpağa, asta basın o torpağa, orada şəhid nəfəsi var. Qan qarışmış o palçıqda, sönmüş şəhid nəfəsi var. Qurban olum yavaş cadın, o dağlarda, o dağlarda. Qaraşallı bir ananın dağlar boyda yarası var. Qurban olum ana torpaq, ben çıkacaklar sen bağını. Gülünün vermiş şehit, evde körpe balası var. Bütün olmuş bedenimin, yarsız kalmış gelini var. Gece yarısı yuvasında ata deyin körpesi var. Asta deyin, asta gülün, yavaş çalan signalları. Bir ananın, bir atanın, bala deyin nalesi var.
həbsə şu şəkildə. Günay Məryəm var orada deyil. Bak bunlar bizim geleceğimizdir. Çünkü görün bu körpeler, bunlar ne kalır? Görün bunlar şehitlerimizi nece yüreğiyle danışıyor, nece yüreğiyle şehit edin. Çünkü bunlar Azerbaycan halkının geleceğidir. Vətənpərvər yetişen bağlarıdır. Bunlara öğüt veren valideynlerine, bunlara ders diyen müəllimlerine gerektirir. Çünkü vətənpərvərlik aileden ve məktəbdən başlayır. Yardımı önde ya çok sağ olsun İlham Ali bela gözlerine var Allah hoşbakt eylesin. Değerli sona çatdırma arzuladı bütün şehitler hakkında şeyler yine tamam dedi ve inanlar haberiz var ki kitap alınlar sağladı. Buyur değerli kardeşim. Bu da fahrımız da. Çok sağ olun var olun. Onlar kövrelmeden danışmak olmuyor. İlham Ali. Allah vətənpərvərliyi bir vardan başlıyor. O körpələrin göz yaşından başlıyor. Bugünkü o körpələrin göz yaşından başlayır vətən. Halal olsun onları yetiştirən ataya, halal olsun müəllimlərinə, bu elə obaya. Babacıqar əmir çox narahat insandır. Narahat şəhid atasıdır. Nə mənada narahatdır. O nə isə istəyir, nə isə eləsin. Oğlu üçün nə isə eləsin. Valla mən o bayaq o kitab bir dənə jurnal hazırlayıblar. Orada mənim de şəhidimdə yazdığım deyil. O özü böyük bir şeydir. Şərqin nəbzi. Hər birinin hakkında şəhid hakkında. Bizim yardımını şəhidlərin hər birinin hakkında burada məlumat var. Bir şəhid atası bunu ərsəyə gətirib. Mən alqışlayıram, sizə alqış düşür. Mən səsləndirdilər uşaqlar, köpə bağlarımız da elə. İlla müəllim, Abdur müəllim. Sağ olun. Amma mən bir şiir oxumaq istəyirəm. Ağlamağa qoymayaq şəhid atalarını. Ağlamağa qoymayaq şəhid analarını. Biz çox vaxt sözdə sevirik vətəni, sözdə sevirik şəhid atalarını, nənələrini. Gəlin, elə əməldə sevək. Bugün bura yığışan insanlar, ürəyi vətən həsrətinə döyülən insanlardır ki, yığırlar bura. Bu xanımlarımız gəlir. Bu dağ, uzlar bir dağ kəndinə. Bu alqışa layiqdir. Onların burada işləş eləməyi, gəlməyi. Hamıza salam deyirəm. Allah şəhidimizə rəhmət eləsin. Amin. Ruhu şad olsun. Ben istedim. Oğul bayrağa büküb, Baladağı görüblər. Oğul bayrağa büküb, Baladağı görüblər. Ağlamağa qoymayaq şəhid atalarını. Cənnətin meyvəsini bu dünyada dəriblər. Ağlamağa qoymayaq şəhid atalarını. Torpağı qan içində, hara baxsaq, vətəndir. Torpağı qan içində hara baxsaq, vətəndir, çox unutqan oluruq, indi səndir, nədəndir, onları incidən kəs, Allahı incidəndir. Ağlamağa qoymayaq, şəhid atalarını. Şəhid oğlu göydədir, gül tək, əkilər yerə, ağlasa göylər ağlar, qarqış dökülər yerə. Ağlamağa qoymayaq, şəhid atalarını. Onlar bizdən nə istər? Bir quru söz, bir salam. Onlar bizdən nə istər? Bir qulu söz, bir kəlam. Onlar baş tacımızdır. Onlar əyilməz qalam. Budur sizə deyirəm, adam olaq. Vəssalam. Ağlamağa qoymayaq şəhid atalarını. Ağlamağa qoymayaq şəhid analarını. Sağ olun. Dəmir Yumruq Alfa İctimai Birliyi. Onlardan bir nəfər də indi onlarla gələn. Onları yaddaşa göstərən yer qardaşımız, din xadimi. Sözsüzlüğümüz sözde mahkuz var. Bu yardımda şahidin maddesinde sizde xayiş edilen bir sözü. 15'li yazı. Nerede sizi salam edelim. Allah şahid edilen karşınızda başlayalım. Çünkü bu ikinci vətən müharibəsi şəxsən mən canlı şahidi olmuşam. Özüm iştirakçısı olmuşam. Biz bu döyüşlerde
Gülandur Rəvi istiqamətdən biz döyüşlərə başladık, həm biz daşıydık. Mən bugün şəhid ataların qarşında, anaların qarşında baş əyirəm, onların ailələrin qarşında, onların övladların qarşında baş əyirəm. Mən həmişə bu sözü deyəcəkdim ki, mənlə bir yoldaş var idi, adı Ramiz idi. Lənkəramdan dedi ki, mən məktəbdə, burada ziyalı müəllimlərimiz var, hər birisi, yardımlı camatı, valideynləri, müəllimləri salamlayıram, öğrəticiləri salamlayıram. İnkişaf TV Qarabağ Cənub İMMC-sin direktoruyam şəxsən özüm. Aprel döyüşündə, bugün ikinci vətən müharibəsində o döyüş anlarına mən gedən zamanı həm biz aksiyalar daşıydık, biz demirik bizim ordumuz nəyəsə ehtiyacı var idi. Həmin anlar biz bir yumruq olaraq, dəmir yumruğun əsasında biz hamısı birləşmişdik. Mən inandırım sizi ki, oğlan qayıtdı mənə dedi ki, namiz dedi ki, mən məktəbdə həmişə 2 almışam. Mən məktəbdə həmişə 2 almışam. Amma bizim o məktəbdə 2 alan uşaqlarımız hamısı bir tarix yazdılar. Eşq olsun o kasır təbəqə övladlarımıza. O evdə, o dağlarda, inan Allah, istədiyi paltarı geyinməmişdilər, istədiyi gəzdikləri olmamışdı, istədiyi maşınlarda gəzməmişdilər, istədiyi toylarda olmamışdılar. Amma bu torpağı onların qanı bahasında qayıtdı. 30 il biz həsrətimizdə olan torpağımızı onlar qaytardılar. Bizim alnımızın ləkəsi təmizlədilər. Bugün cənab prezidentimiz, cənab İlham Əliyevin sözün əsasında onların qanın bahasına o torpaqlar qayıtdı. Bugün biz fəxr edirik şəhid ataları. Siz başları dik saxlayın. Çünki o övladlar yenə də o gəziz balalarımız burada danışdı. Mən o valideynlərin qarşısında baş əyirəm. Şəxsən sizlərin qarşısında baş əyirəm. Çünki bizim üçün ən dəyərli gündür, şərəfli gündür. Mən özümə arzu etmişəm ki, düzdür, bizim 30 minə yaxın şəhidimiz var. Bu ikinci vətən müharibəsində 2935 tənə şəhidimiz vardı. 14 tənə də vertolyot qəzasında oldu. Biri də dünən gəldi, 36 tənə oldu. 2936. Bugün bu yolumuzu davam etməyə özümə şərəfli bilirəm. Və arzu edirəm ki, bir il çəkəcək, iki il çəkəcək o ziyarətimi şəhid analarıma, şəhid atalarıma edəcəyəm. Mən Ülgəy xanım, sizlərə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun ki, bu dəmir yumruğu yaratmışsınız. Bu dəmir yumruğu elə bir yumruğu idi. Lənkəranın Qubanla birləşdirdi. Ağdamı Siyazənlə birləşdirdi. Naxçıvanı Füzulinlə birləşdirdi. Çünki... Qarabağ Azərbaycandır. Qəhrəmanlar can verir yurdu yaşatmaq üçün. 44 illik vətən müharibəsində qəhrəmanlıqla döyüşərək şəhidlik zirvəsinə ucalan Cəfərli Cəfərin ailəsi əbədi yaşar qəhrəmanlar diplomu ilə təltif olunur. Baba Cəfər müəllim, çox xahiş edirəm bunu sizə qəbul edəsiniz. İzləyicilərimiz, hal-hazırda biz Yardımlı rayondayıq, Avrum kəndində. Gördüyünüz kimi bu rayonun 25 şəhid atalarımız var. Allah şəhidlərimizi rəhmət eləsin, Allah səbir versin. Biz çox istəyərdik, atacan, bugün sizlərə çox ağır da olsa, qısaca biznə fikirləri bölüşdürərdiniz. Zəhmət olsa adım da olur. Mən Aslanov Elşan, 1-ci Qarabağ döyüşçüsüyəm, qazıyam. Oğlum leytenant Tural Aslanov. Səfərbərliklə gedib. Yox, yox, ehtiyatda olan zabit idi. Obam artı çizim mən. Bəli, könül yox. Şeyinə, səfərbərliklə nə qədər olar getdi. Getdi. Əsas döyüş yeri, şəhidlik zirvəsi harbi? Füzulidən Şuşa kimi 39 gün döyüş yolu olub. Qələbiyyə 4 gün qalmış şəhid olub. Uşaq uğrunda gedən döyüşlərdə şəhid olub. Təşəkkürümü sizlərə bildiririk. Sizlərin qarşında baş əyirik, sizlərlə fəxr edirik. Çox istəyərdik atacaq sizlə. Mən Əliyev Sərvan, şəhid Əliyev Elçinin atasıyam. Mənim oğlum müddətdən artıq hərbi xidmətçi olub. Cəbrayıl rayonu uğrunda gedən döyüşlərdə, yəni birinci düşməni oxayan, səddi olanı ağır da hamısını keçəndən sonra müharibənin üçüncü günü şəhid olub. Cəbrayılın Üzgərkəndi ərazisində. Şəhidlik zirvəsi Cəbrayıl istiqamətdə.
xidmət yeri olub, Cəbrail, yəni Füzuli yazılıb, sənətləri Füzuli. Qarşınızda baş əyirik, bugün sizlərlə fəxr edirik. Həqiqətən, Atacan, bugün sizin qarşında baş əyirik. Çünki biz sizlərin qabağında söz deməyə acizik. Çünki siz elə bir övladlar böyütmüşsünüz, hər biriniz. Dəyərli övlad, millətimizə, xalqımıza. Çox təşəkkür edirəm. Cəfər xüsus dəyənətdə kəşfiyyatçı işləyirdi, Maxı vəsvəsində çalışırdı. Az müddət içərisində Cəfər 5 rayonun alınmasında iştirak edib, Kəlbəcər, Füzuli, Cəbrayıl, Şuşa, Xocavənddən şəhid olub. Vətən uğrunda cəsur döyücü 3-cü dərəcəli hərbi xidmətə görə medal və Azərbaycan Prezidentinin 5 noyabr 2021-ci ildə bayraq ordenini təltif elədi. Bəli, bütün şəhidlərimiz tarix yazdı. Mənim Cəfərim də tarix yazdı. Bu tarix elə bir tarixdir ki, bütün dünya bu tarixi oxuyacaq, öyrənəcək. Bizim gələcəkdə məktəb şagirdlərimiz də tarix dərslərində məhz bizim ikinci, istər birinci vətən Qarabağ müharibəsində iştirak edən şəhidlərimiz, istərsə ikinci vətən müharibəsində iştirak edən şəhidlərimizlə bu tarix kitabları bizim şagirdlərimiz oxuyacaq və gələcək nəsillərə örnək olacaqlar. Sağ olun, təşəkkür. Təşəkkür edirik. Sizin qarşında baş əyirik. Qurban olaram sizlərə. Atacan, siz də fikrimizi bildirin. Mən şəhid başlı etmədim, mən bir valiyyənin atası, mən bir İsbat Bədir oğlu. Yardımlı öyrən kürə İskəndirlənəm. Oğlum 2011-də Ali Hərbi Məktəbə daxil olub, 2013-də qutarmışdı, leytinəndə rütbəsi ilə işə başlamışdı. 2018-də başlı etmənd və bölük komandiri vəsiyyəsində çalışırdı. Tank mexanikləşdirmiş, tank briqadasında, hərbisi idi, yəni 6 ildir hərbi işləyirdi. O da Füzulidən Qubadlıya qədər. Döyüşlərdə iştirak eləmişdi, Qubadlının azad olunmasında elə bil şəhid oldu. Onun son döyüşü Qubadlı şəhəridir, Qubadlı rayonunun alınmasında oldu. Ölümündən sonra bütün medallarla və Azərbaycan bayrağı ordeni ilə təltif olunub, sağ olsun prezidentimiz, dövlətimizin verici qiymətdir. Çox sağ olun sizə. Başında baş əyirik, qurban olaram sizlərə, Allah sizləri var eləsin. Bizim gənc qardaşımız, din qardaşıdır. Biz sizlərin qarşında baş əyirik, qurban olaram sizlərə. Çox istəyərdik bir gün sizin üçün, hər birimiz üçün ağırdır. Və çünki onlar tarix yazan qardaşlarımızdır. İllərlə biz danışmalıyıq, illərlə təhsil şöbələrimiz, məktəblərimiz onların haqqında həmişə danışmalıdırlar, həmişə bizim gələcək övladlarımıza bunu çatdırmalıdır. Çox istəyərdim sizlər də bizlə görüşdürəyiniz. Mən Yardımlıran Şıxlar kəndindəyəm, Şəhid Talbov Hürmətinin qardaşıyam. Müharibə başlayanda, müharibənin ilk günlərində, 27-si oktyabrda, yəni qardaşı müharibə qatlandı, döyüşlərə, sentyabrın 27-sində müharibə qatlandı və döyüş, müharibənin axır günlərində kimi, 5 noyabrda kimi, yəni bu qardaşım döyüşdü və 5 noyabrda şəhadətə yüksəldi Şuşada, Daşaltıda. Allah cami şəhidlərimiz rəhmət eləsin, Allah şəhid ailələrinə səbir versin, vətən sağ olsun. Baş əyirik qardaş, sizlərə fərq et, siz bir qardaş. Atalar, bir oğul itirmiş. Azərbaycanın bütün qeyriyyətli oğlanları sizin yanınızdadır. 6 şəhid, 5 şəhid atası, 1 şəhid qardaşı. Əziz Atacan, biz bugün sizin kimi gənc atalarına fəxr edirik. Çünki siz elə bir övladlar böyütmüsünüz. Biz sizlərlə hər zaman fəxr edirik. Biz buradan yardımlı cəmatla fəxr edirik. Şəhid ataların və şəhid anaların qarşında baş əyirik. Sizlərə üçün də ağırdır, bilirəm. Amma çox istəyərdik və bizlərlə və xalqımızla, dövlətimizlə bir yerdə fikirlərimizdir. Çox sağ olun bizə söz verdiyinizə görə. Sizin rəhbərliyə, sizin təşkilatçılığa öz təşəkkürümüzü bildiririk. Böyük əziyyət çəkib gəlmişsiniz. Allah sizləri qorusun. Allah Ali başkomandanımızı qorusun. Biz şəhid atalarına, biz şəhid ailələrinə böyük diqqət göstərir bizim xalqımız. Möhtərəm Prezidentimiz, sizlər, Allah sizləri var eləsin. Mən Şəhid Sultanlı Elşənin atası Nazım Sultanovam. Öz adımdan sizlərə, bütün xalqımıza bu ağır gündə, bu hatta dərin hüzurlə baş sağlığı verirəm. Bir gün Cəfərli, Cəfər Şəhid balamızın cənnətdə ilk mövlud günü idi.
Allah onun cennette ilk mevlüt günün mübarek eylesin. Sağ olun, sizlere öz teşekkürümü bildirirəm bütün şehit aileleri adından. Böyük zähmet çektiniz. Allah sizleri var eylesin. Sağ olun. Karşınızda baş eylem. Hamınızın karşısında baş eylem. Sizlere öz minnettarlığımızı bir... Buyurun, dedecan, sizin karşısında baş eylik. Kurban olun. Bugün biz sizlerle fəxr edirik. Çünkü sizin övladlarınız tarix yazdılar. Çok istedik siz de bizim fikrimizi bizimle bölüştürürdünüz. Biz en evvel, ben size İnkişaf TV olarak öz minnettarlığımı bildiririm. O boyda mesafeni ölçerek Azerbaycan Respublikasının en ucgar rayonlarından biri olan Yardımlı rayonunun Dağ kəndinə, Avun kəndinə zähmet çekip gelipsiz şehidin ad gününe kadar. Bu Respublikamızda olan 3000 şehid ailesi təkcə bizim yox, her birimizin 11 milyon əhalinin övladlarıdır. O övladlar qanları bahasına, o övladlar qanları bahasına, canları bahasına bizim bu utançlığımızı özlerimiz, bizim üzerimizden sildiler. Bizi azaldılar.